Bu möcüzəli içki cəmi bir toxum və qaynar sudan ibarətdir. Diabet xəstəliyinin həm profilaktikası, həm də artıq şəkərdən əziyyət çəkənlər üçün çıxış yoludur. Süd toxumunu hər gün dəmləyib, içməklə qanda şəkər miqdarını da dərmansız da azalda bilərsiniz. Bir xörək qaşığı toxumu 1 litr qaynar suda termosda 1 saat dəmə qoyursunuz. Sonra süzürsünüz. Bir stəkan səhər, bir stəkan axşam içirsiniz. Bu dəmləməni ürək damar həzm problemi seriozda da içmək olar. Artıq çəkidən əziyyət çəkənlər üçün də əylə arıqladıcıdır.